Hani çekip Qarabağda bildirsiniz, burada çekeceksiniz. Ocağın ilə bir manatıda. Hələ bir şəhərə çəkəcək. Buran maşin yolu da ki, buran maşin yolu. Təşəhərlərin altı rəisiniz kimdir? Rəisinizi dəvət. Burada 27 ildir biz bura gəlirik. Həmişə də günü ora qoymuşum. İndi niyə təzə qayda qoymuşuz ki? Niyə təzə qayda qoymuşuz? Niyə küçədə günü qoyub getməyib? Kocalını unutma deyib şuar yazılıb Bakı şəhərinin hər yerinə. Niyə Kocalını unutdurursunuz adamı? Kamal Öksüz gəlsə var. Soruş deyin ki ısrar edin. İndiyə günü qoyub getmişdik biz. Daha xeyrə burada problem yaratmışız. Yol verin, yol verin. Məllim. Məllim, sən də burada çəkildin. Amma sən kimsən? O boyda faqonunu danışdı. Sən kimsən? Ay uşaq, sən kimsən? Bak, buna bura verək. Git alıqıya. Birliyi, uşaqlıyı verək. Yalnız.